Salam, hörmətli və dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Abşeronun Masaza qəsəbəsində, Masaza qəsəbəsinin tam yerəyəinə yaxın, çox münasib bir qiymətə satışa çıxarılmış gözəl bir iki mərtəbəli dörd otağlı həyət evimizi sizlərə təqdim edirəm. Dəyərli izləyicilər, gedirəm ki, evimizin yerləşmə yeri Masaza qəsəbəsində Azərsit yaşayış kompleksinin arxa hissəsindədir. Gördüyünüz kimi, bizim bu formada gözəl xarici görünüşü var. Bildirmək istəyirəm ki, dəyərləcəyimiz ev e, şəxsi yaşanma məqsədi üçün təmir olunub. Bu formada həyətan hissəsində, həyətan hissəsində rahat şəkildə oturub durmaq, su məlaqayını yandırmaq üçün yeri, manqal qoymaq üçün yeri. Bir sözlə, həyət evinə məxsus olan bütün şəraitlər qurulmuşdur. Gördüyünüz kimi bax belə bir gözəl həyətan hissəsidir. Evimiz ki mərtəbədən ibarətdir, qeyd edeyim ki, evdə aparılan bütün təmrikləri tam güclü səviyyədə aparılıb. Həyətində əl yumaq üçün yeri, sanitar qovşağı, piyada üçün giriş qapısı ayrı-ayrılıqdadır. Qapısı uzaqdan idarə olunma jar sisteminə təchiz olunub. Və gördüyünüz kimi həyətinin hissəsində bir-bir sanitar qovşağıdır. Deyə bilərsiniz ki, qiyməti də çox münasib bir qiymətdir. Qeyd edim ki, bu günkün satışda olan ən ideal və qiymət baxımından da ən ucuz qiymətə təklif olunan bir həyət evidir. Hətta yan 80 rahat çəkili avtomobillər daxil ola bilir. Bu gözəl evimizdən sizi tam yaxından tanış edəcəyəm. Qeyd edim ki, dəyərliz deyəcəyəm, evdə bir müddət yaşayış olunub, amma bu gün üçün təmirdə çox ideal vəziyyətdədir. Gördüyünüz kimi baxın belə bir giriş qapısıdır. Deməli, daxil oluq evimizin birinci mərtəbəsinə. Dəyərliz deyəcəyəm. Gördüyünüz kimi çox gözəl giriş hissəsidir. Döşəməsi istipolla təchiz olunub, həmçinin də qonaq otağı istipolla təchiz olunmuşdur. Dəyərliz deyəcəyimiz, qeyd edim ki, evimizin qiyməti çox münasib bir qiymətə təklif olunur. Birinci mərtəbədə baxın belə bir e, qonaq otağıdır. Qeyd edirəm ki, gördüyünüz bax bu gözəl ki mərtəbəli 4 otağlı əla həyət evimizin qiyməti cəmi 76.000 manata təklif olunur. Dəyərinizlə çox əla bir qiymətdir. E, bu evi, yəni şəxsən gəlib yaxından baxmağınız mütləqdir. Yəni belə bir ev axtarırsınızsa, gəlib yaxından bu evə baxmaq olar. Qiymətinə görə və yerləşmə yerinə görə çox yaxşı bir təklifdir. Bu hissədə baxın belə bir sanitar qovşağıdır gördüyünüz kimi, tam təchizat, bütün aksessuarları qulaşdırılıb. 1-ci məktəbənin e, bu hissəsində belə bir mətbəxdir, mətbəx də istipolla təchiz olunmuşdur. Mətbəx mebeli də e, tam yeni, demək olar ki, vəziyyətdədir və keyfiyyətli materiallardan yığılmış mətbəx mebelidir. Dəhliiz də evə bu mətbəx mebelinin e, demək olar ki, qalacaq, yəni bir, bir sıra əşyalar götürüləcək. Dəhliiz, qonaq otağı, mətbəx mebelinin döşəməsi istipoldur. Bu hissədə belə bir kiçik bir əlnamıdır və bu hissədən e, su sənə var ehtiyat su çənini onda sizə göstərəcəm. Bax burada ehtiyat su çənidir. Məqərxacılıq evimizin ikinci mərtəbəsinə. Dəyərlis izləyəcək, qeyd edim ki, qiyməti çox bir münasib qiymətdir. 76.000 manata təklif olunur. Sənədləri e, çıxarışdır. Material və rəqəsatq qolunacaq. Bax bu formada belə bir ikinci mərtəbənin təhrizidir. Qeyd edim ki, dəyərlis izləyəcək, e, ikinci mərtəbədə də 3 yataq otağıdır. İstiqbateykalar qoyulub kombisi var. Bu hissədə belə bir qalatasla tutulmuş yataq otağıdır. Hər bir pəncərəsinin qarşısı işıqlıdır. Bax belə bir yataq otağıdır bu hissədə. Bu hissədə növbəti yataq otağıdır. Gördüyünüz kimi bütün otaqlarda kombinin radiatorları qoyulub. Evdə yəni təkcə qalan iş divar kağızlarıdır. Yəni bu da e, inşallah ki kim alacaqsa bu işləri tamamlayacaq. Bu hissədə də baxın belə bir növbəti yataq otağıdır. Qeyd edirəm ki, evimiz ümumilikdə 4 otaqdan ibarətdir. Təkrar olaraq bildirirəm ki, evimizin qiyməti 76.000 manatdır. Masaza qəsəbəsində Azər City yaşayış kompleksinin arxa hissəsindədir. Qiymətində də real alıcılarla razılaşmaq mümkündür və evimiz birbaşa olaraq şəxsi yaşan məqsədi üçün yəni inşa olunub. Bu formada da də, balkon hissəsidir gördüyünüz kimi. Belə bir həyətiyənə siyasətdə həyətə rahat çəkilib, avtomobillər daxil ola bilər. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.